أكبر لا إله إلا الله الله أكبر الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد Ən birinci hər birinizi Allahın salamı ilə salamlayaraq Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu deyirəm. Və sonra məclisimizin səbəbkarları üçün Allahdan xeyir bərəkət istəyirik. Allah subhanə taala kesilən əqiqləri, qəbul olan əqiqlərdən etsin. Əməl salih evladlardan etsin. Və evladı olmayan müsəlmanlara da əməl salih evladlar nəsib eləsin. Allah subhanahu taalaya həmsanalar, şükürlər və təriflər edirik. Bütün bizə verdiyi nemətlərə görə. Allah subhanahu taala bizi xalq etdi, bizi yaratdı. Və insanlara verilən bütün nemətlərdən bizə də verdi. Heç birini əksiltmədi. Hər bir şeydən bizə də verdi. Hətta bizi başqalarından da fərqləndirdi. Və biz buna görə Allaha çox şükür etməliyik. Bugünkü əlimizdə olan qardaşlıq neymətinə görə çox şükür etməliyik. Ölkəmizdə olan əminamanlıq neymətinə görə çox şükür etməliyik. Allahın bizə verdiyi fəhmə görə, Allahın bizə verdiyi haqqı haqq kimi gördüyümüzə görə, batili batil kimi gördüyümüzə görə, onlardan uzaqlaşdığımıza görə, haqqa yönəlməyimizə görə biz ona çox şükür etməliyik. Vallahi bu sayılan neymətlər Elə bir neymətlərdir ki, Allah subhanahu taala bizdən əvvəlki ən xeyirli insanlara vermişdi. Ən şərəfli insanlara vermişdi. Yəni, hər kəsdə olmuyor bu neymətlər. Və biz bu günləri yaşadığımız zamanda görürsünüz ki, çox ixtilaflarla, fitnələrlə üzləşirik. Və bu da təbiidir. Çünki qiyamətə doğru ixtilaflar çoxalacaq, fitnələr çoxalacaq. Necə ki, fitnə Quran-ı Kərimdə, şəriətdə bəzən imtihan mənasında gəlir. Yəni, dünya özü başdan ayağa bizim üçün imtihandır. Əgər biz bizə gələn imtihanların qaydalarını bilsək və qaydalara riayət eləsək, vallahi ki, bütün imtihanlarda Allah qarşısında uzaq çıxarıq. Əgər qaydalara riayət eləyəcəksə. Bütün ixtilaflarda, fitnələrdə hər zaman ədalətli olacaqsan və səbirli olacaqsan. Ədalətli olmaq, səbirli olmaq səni imtihanlardan uzaq çıxaracaq. Əgər ədalətli olmasan, səbirli olmasan və yaxud da ki, hər hansı fərdə bağlansan, yəni hər hansı bir fərdin, bir şəxsiyyətin, Şəxsiyyətinə hörmət edərək, ona hörmət qoyaraq ədaləti pozsan, səbirli olmasan və o zaman növbəti imtihanlarda da doğru düzgün cavab verə bilməyəcəksən. Bütün fitnələrin oyuncusuna çevriləcəksən. Ona görə şəriət qaydalar qoyub. Yəni, Rasulullah s.ə.v-in zamanında fitnə vaxtı Yəni, ixtilaf vaxtı, fitnə vaxtı susmağı, evdən bayra çıxmamağı, hətta qılınclarını qınlarına qoymağı daha əfsəl görmüşlər. Yəni, bunun mənası odur ki, insan fitnə vaxtı bir az aktivliyini öldürməlidir. Yəni, fitnədə irəldə olmaqdansa xeyirdə geriyə qalmaq daha məsləhət görülür. Və buna görə, qardaşlar, bütün məsələlərdə şəriət ona qayda qoyub. O qaydalara riayət eləyəriksə, vallahi ki, heç vaxt üzü qara olmarıq. Yəni, imtihanlardan üzü qara çıxmarıq. Fitnə vaxtı hər bir müsəlman özü ilə məşğul olmalıdır.
özünü tərk eləyib başqaları ilə məşğul olmamalıdır. Hər kəs özü ilə məşğul olsa, o zaman görəcək ki, fitnədən sonra da onun cənnəti əldə etməyə heç bir vaxtı qalmayıb. Çünki insan özü ilə məşğul olduqca daha da ehtiyaclı olduğunu duyur, hiss eləyir. Amma özünü tərk eləyib başqaları ilə məşğul olanda o zaman görür ki, nə qədər insanlar, hər kəsin də özünə uyğun problemi, özünə uyğun xətaları, gör nə qədər xətalarla məşğul olmaq insanı özü ilə məşğul olmaqdan uzaqlaşdırır. Və buna görə çalışın, yəni qısa bir nəsihət edirdim qardaşlara ki, çalışın, hər kəs özü ilə məşğul olsun, kənarlara fikir verməsin və bir zaman görəcəksiniz ki, bugünkü yaşadığımız zamanda olan qardaşlar arasında olan ixtilaflar da keçicidir. Ötüb keçəcək inşallah. Çünki şeytan heç vaxt razı olmaz ki, bir ixtilafın üzərində illərlə qalsın. Çünki onun da özünə uyğun planları, özünə uyğun müsəlmanları parçalama fikirləri var. Ona görə çalışmaq lazımdır ki, hər kəs özünə baxsın, özünə fikir versin, özü özünü düzətsin, ailəsi ilə məşğul olsun. Vallahi ki, bir də ayılacaq ki, artıq bu ixtilafda heç bir şey qalmıyor. Necə ki, bundan əvvəl təkfir məsələsi elə bir şiddətlənmişdi ki, hətta bəzilərimiz elə zənn edirdik ki, bu məsələ bitməz. Amma özünüz gördünüz ki, nə təkfir qaldı, nə təkfir eləyənlər qaldı. Heç kimlə danışılmır. Amma YouTube-un hansı vaxtı YouTube-a girəndə, hansı vaxt girsən, o zaman görürdün ki, artıq təkfirdən gedir söhbət. Hər iki tərəf. Amma artıq indi təkfirdən danışan yoxdur. Çünki onun da bir zamanı var idi. Bir vaxtı var idi. Əmin olun ki, bugünkü fitnələrin də bir vaxtı var, o da bitəcəkdir. Allah bizə eşidib faydalanlardan etsin. Allah subhanahu taala qardaşlarımıza bərəkət versin. Ətrafımızda, məclisimizdə qardaşlarımız var, əziyyət çəkiblər, Allah üçün elm öyrəniblər, xahiş eləmişik, buyursunlar məclisimizə, biraz qardaşlarımıza nəsihət eləsinlər və inşallah dinləyə qardaşlarımızı və sonda kimin sualı olarsa inşallah sonda suallarını verə. Buyur qardaş, sağ tərəfdən bir insandan başlayaq. İnşallah. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Aləmin. Vəssalatu vəssalamu alə əşrafil ənbiyyəi vəl mürsəlin. Nəbiyyinə Muhammedin və alə əlihi və sahbihi əcməin. Allahümmə əllimnə mə yənfəvnə və anfə'nə bimə əlləmtənə və zidnə ilmə. Rabbi şrahli sadri və yəssirli əmri və əhlül uqdətən min lisəni yəfqəhu qavli. Əmə bağım. Əziz və mühtərəm qardaşlar, mən də sizin hər birini salamlayıram. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Daha sonra bu məclisə səbəb olan qardaşlara da təşəkkür edirik. Allahdan istəyir ki, Allah subhanətə onların övladlarını salih övlardan etsin. İlqar qardaşı, Vüqar qardaşı, Seyhun qardaşı və başqa qardaşların neçə nəfərin əqi varsa. Allah subhanətə onların övladdan salihlərdən etsin. Həqiqətən salih övlad böyük bir neymətdir. Bunu hər dəfə dəhsələ deyirik, çünki mühümdür. Çünki salih övladın çoxlu faydaları var. Həm özü üçün, həm valideynləri üçün. Çünki əgər övlad salih olarsa, atasının, anasının başı uca olar. Əgər övlad salih olarsa, ondan ancaq salih əməllər törənər. Övlad salih olarsa, atası üçün, anası üçün çoxlu dua eləyər. Əgər övlad salih olarsa, ondan törənən salih əməllərdən atasının, anasının da payı var. O savablardan əskilməz. Çünki kim bir xeyrə səbəb olarsa, onun üçün də o xeyirlərdən sahib əcr vardır, necə hədisdə gəlir. Valideyn də səbəbdir. Övladı gözəl şəkildə tərbiyə eləyibsə, İslam dini üzərində, İslam adətləri üzərində tərbiyə eləyibsə, sözsüz ki, onun da mükafat vardır. Və övladları hər dəfə salih əməl elədiyizə, valideynlərə sahib var. Oturdu yerdə sahib qazanır. Niyə? Çünki övladlarını gözəl şəkildə İslam dini havasında tərbiyə eləyib və buna görə Allah subhanətə Allah heç onların əməllərini zay eləməz. Onlara da pay var, savab vardır bu əməllərdə. Onların savablarından əskilməz. Ona görə salih övlad tərbiyyələndirmək üçün çoxlu çalışmaq lazımdır. Xüsusilə indiki vaxtda, qardaşlar. Nə qədər ətrafımızda fitnələr var. Çoxdur. Sahib qutarmaq olmur. Hamısı bir-birinin ardınca gəlir. Hər dəfə yeni bir şey çıxır.
Ona görə gələk ailəmizi qoruyaq, xüsusilə övladlarımızı qoruyaq, onların tərbiyəsindən ciddi yanaşaq. Və bunun üçün çoxlu dua eləmək lazımdır, Allahdan yardım istəmək lazımdır. Çünki hər bir əməldə gələk Allahdan yardım istəyəsən, xüsusilə övlad tərbiyəsində. Kim olursan ol, istəyir alim olarsan, elm tələbəsi olsan, kim olsan ol, o deməkdir ki, sənin övladın da mütləq salih olacaq və yaxud alim və yaxud elm tələbəsi olacaq. Ona görə çoxlu dua eləməlisən, Allahdan yardım istəməlisən ki, Ya Rab, övladlarım salihlərdən olsun. Övladlarım islah əhlinə olsun. İslah etmək də mühümdür. Tək salih olmaq kifayət eləmir. Özündə abid ola bilərsən. Lakin islah əhli olanda həmən qövməyə çox bəla gəlməz. Çünki islah eləyirlər. Həm abiddilər, salih insanlardırlar, həm də islah etməklə məşğuldurlar. O qövmə inşallah bəla gəlməz. Lakin ancaq abidlər olanda, salihlər olanda, o cəmiyyətdə islah eləyən olmazsa, münkərlərdən çəkindirən olmazsa, yaxşı əməlləri əmr eləyən olmazsa, o qövmə bəla gələ bilər. Ona görə təkcə salih yox, həm üçün dua eləyək ki, Allah subhanətə bizləri və övladlarımızı, zürriyyətimizi, nəslimizi islah edən qullardan etsin. Allaha ibadət eləyən, Allaha və Rəsulun itaat eləyən qullardan etsin. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil ələmin. Və salatu və səlamu alə nəbiyyənə Muhammedin və alə əlihi və sahbihi əcma'in. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا أما بعد إرشنزا همنز الله سبحانه وتعالى السلام إلى سلام العراق السلام عليكم ورحمة الله وبركاته ديرا سنرى إسا Allah Subhanahu wa Taala'dan istəyirəm ki, qardaşımızın bu əqiqini Allah Subhanahu wa Taala qəbul eləsin və Allah Subhanahu wa Taala'dan istəyirəm ki, bizi bu məclisdə cəm etdiyi kimi qiyamət günü cənnətdə, Firdevs cənnətində bir yerdə cəm eləsin və Allah Subhanahu wa Taala'ya həmd edirəm ki, bizləri bu gün bu gözəl məclisdə cəm eləyib və bizləri bu gün bu gözəl məclisə yığıb Həmçinin Allah Subhanahu wa Taala bu məclisdə olduğumuz kimi bundan sonra da olan bu cəmliyimizi daima qorusun, daima sabit eləsin. Amin. Vəssalatu vəssalamu alə əşrafil anbiya vəl mursalin, nəbiyina Muhammedin və alə alihi və sahbihi əcməin. Rabbi şrah li sadri və yessir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. Allahumma allimna ma yanfa'una və anfa'na bima 'allamtana və zidna 'ilma. Allahumma la sahla illa ma ja'altahu sahla. Anta taj'alul hazna idha shi'ta sahla. Qardaşlar, İlk öncə məclis sahiblərini, əqiq sahiblərini təbrik edirəm. Allah subhanahu taala əməl sahiblərini eləsin hamımızın övladların. Bu işdə əziyyət çəkən qardaşlar, köməkli eləyən qardaşlar, yiyən qardaşlar, içən qardaşlar, hamısından Allah razı olsun. Allah subhanahu taala sizin sizi malınıza, mülkünüzə bərəkət versin.